Mustafa Çəmənli Qurban Bayramı Hekayə Mən babamın yeganə nəvəsi idim. Atam Qarabağ savaşında şəhid olmuşdu. Babam bu qanlı savaşda oğlunu itirib məni tapmışdı. Atam şəhid olanda mən 2 yaşında idim. Mən atamın yoxluğunu 5 yaşında olanda başa düşdüm. Babam hərdən mənim əlimdən tutub kəndimizin məscidinə aparardı. O, orada tay tuşları ilə söhbətləşəndən sonra məscidin minarəsinə çıxardıq. Babam əlimdən bərk-bərk yapışırdı ki, minarənin dolama pilləkənlərindən yıxılmayım. Minarənin başına çatanda babam xeyli tövşüyərdi. Mənim də alnıma tər gələrdi. Babam dəsmalını çıxarıb alnımdakı təri silərdi. Bura Allahın evidir, deyərdi. Müqəddəsdir. Böyüyəndə tez-tez gəlib ibadət eləyərsən. Niyə, baba? Çünki Allah ona sədaqətli olan insanları çox sevir, deyə babam köks ötürərdi. Sonra babam səssizcə dayanıb gözləri yaşarıncaya qədər düşmənin işğal etdiyi şəhərlərə, kəndlərə tərəf baxardı. Bir dəfə babam əlini dağlara sarı uzadıb, bax, atan rəhmətlik düşmənlə orada vuruşub şəhid olub, dedi. Atam vətən yolunda qurban getdi. Baba, atam yadıma gəlmir, sən onda lap balacaydın. Allah qoysa sən də böyüyəndə igid bir oğlan olacaqsan. Mən dağları göstərib, baba, o dağların adı nədir? Soruşmuşdum. Bax, o uzaqdan görünən Murov dağıdır. Bu yaxındakı isə Şahbulaq. Şahbulaq nə deməkdir? Vaxtilə Şah Abbasın orada kərvansarası olub. Qarabağ xanı Pənah xan da burada qala tikibmiş. O dağın altından həm də su çıxır. Ona görə də Şahbulaq deyirlər. Baba, məni ora apararsa, deyə soruşdum. İndi yox, Eldəniz. Sonra apararam, sonra. Bəs açan? Torpaqlarımız düşməndən azad olanda. Babam bu sözləri deyəndə kövrəlmişdi. Mən onda babamın nə üçün kövrəldiyinin səbəbini başa düşməmişdim. Bir gün babam bazardan qapqara bir qoç alıb gətirmişdi. Yamanca qəşəng idi. Təpəl, ayaqları ağ bir qoçdu. Babam dedi ki, bu qoçu sənin üçün almışam. Qurban bayramında kəsərik. Mən mərcan gözlü, qıvrım tüklü təpəl qoçu göstərib, baba, qurban bayramı nədir? Soruşmuşdum. Babam başımı sığallayıb alnımdan öpmüşdü. Qurban bayramında deyərəm. Bu qoçun adı nədir? Babam qoçun alnındakı ağ xalı sığallayaraq, adı yoxdur. İstəyirsən bunun adını qaşqa qoyaq. Qaşqa nədir, baba? Babam dedi. Bax, Eldəniz, alnında ağ xalı olan qoyun quzuya, ata qaşqa, ayağında ağ zolaq olanlara isə səkil deyirlər. Başa düşdün? Bəli, dedim və qaşqanı baxçamıza apardım. Mən hər gün qaşqanı yemləyirdim, su içirdirdim. Məktəbə gedəcəyim günü həm də qurban bayramını səbirsizliklə gözləyirdim. Qaşqa mənə yamanca öyrəşmişdi. Hara gedirdim, hoppana-hoppana arxamca qaçırdı. Qəşəng dodaqları ilə əllərimi imsiyirdi. Mənim qara göz, təpəl, səkil ayaqlı qaşqam çox mehriban idi. Bir gün babam evə sevinclə qayıtdı. O, mənə məktəbli forması kitab dəftər almışdı. Bir qucaq da gül gətirmişdi. Səhər gün tezdən babam, nənəm, anam məni geyindirib məktəbə apardılar. Babam qaşqa arxamca gəlməsin deyə iplə onu ağaca bağlamışdı. Qaşqa qoxumu alıb arxamca dartınır, yazıq-yazıq məliyirdi. Məktəbə çatanda babam gülləri mənə verdi ki, müəllimə bağışlayayım. Mən gülləri müəllimə verdim. O da mənə sağ ol deyib gülləri götürdü. Əli ilə çənəmdən tutub mehriban baxışlarla gözlərimin içinə baxdı. Mənim məktəb həyatım belə başladı. Bir gün babam bu qaşqanın boğazına qırmızı lent bağlayanda səbəbini soruşdum. O, sabah qurban bayramıdır, onu kəsəcəyik. Sən də 7 qonşuya pay aparacaqsan. Baba, istəmirəm mənim qaşqamı kəsəsən, dedim. Babam çömbəlib gözümün içinə baxdı. Elə demə, bala, Allaha xoş getməz. Niyə kəsirsən? Qaşqa yazıq deyil. Eldəniz, Allah belə buyurub, niyyət eləmişdim. Niyyətim qəbul olunub, dedi. Mən Allahı aldada bilmərəm. Bilirsən, keçmişdə İbrahim Peyğəmbərə Allahdan səda gəlib ki, səhər yeganə oğlu İsmailə aparıb Allah yolunda qurban kəssin. Səhər açılır. İbrahim Peyğəmbər oğlu İsmailı götürüb Allah yolunda qurban kəsməyə aparır. İsmail də Allahdan gələn bu əmrə tabi olub atasına etiraz eləmir. İbrahim Peyğəmbər bıçağı çıxarıb oğlunun boğazına çəkmək istəyəndə Allahdan səda gəlir ki, əl saxla. Sənin Tanrıya olan sədaqətini sınamaq istəyirdim. Mən sənə bir qoç göndərdim. Onu kəsib yoxsullara paylayarsan. İbrahim Peyğəmbər Allaha dua eləyib ayağa qalxır. Görür ki, arxada bir qoç dayanıb. O qoçu kəsib kasıblara, qonşulara paylayır.
Bax, o zamandan müsəlmanlar hər il qurban bayramı keçirir. Qoş kəsib qohum-qonşuya paylayırlar. Buna İsmail qurbanı da deyirlər. Mən bir də sənə orta məktəbi bitirib, ali məktəbə qəbul olunanda qurban kəsəcəm. Babam sözlərini bitirib, qaşqanı başıma hərlədi. Ovcundakı duzu ona yaladıb, kəsmək üçün yerə yıxanda evimizin arxasına qaçdım. Hiss etdim ki, mənim bu hərəkətimə gülüşürlər. Amma mən çox sevdiyim qaşqanın başının kəsilməsinə tamaşa eləyə bilməzdim. Birazdan məni çağırdılar. Babam barmağını qana batırıb, alnıma xal qoydu. O içində 7 pay ət olan məcməyəni mənə verdi ki, 7 qapıya gedib qonşulara paylayım. Mən məcməyəni götürüb getdim. Hər kəs məndən pay alanda alqış eləyib deyirdi. Eldəniz, qurbanın qoyun olsun, Allah səni qorusun. O gün mən qonşularımızın məhəbbətini qazanmışdım. Babam mənə Allaha sədaqətli, insanlara qarşı mərhəmətli olmağın yolunu göstərmişdi.